Moskva ABŞ-ın yeni seçilmiş prezidenti Joe Biden'ın ex-prezident Donald Trump'ın Əfqanistanı tərk etmə qərarına düzəliş edə biləcəyini istisna etmir. Lakin bu, çətin ki, köklü dəyişikliklərə səbəb olsun. Qalan News xəbər verir ki, bu barədə RIA Novosti müsahibəsində Rusiya prezidentinin Əfqanistan üzrə xüsusi nümayəndəsi, Rusiya Xarici İşlər Nazirliyinin 2-ci departamentinin direktoru Zamir Kablov bildirib. ABŞ administrasiyasının dəyişməsi Əfqanistan İslam Respublikasında vəziyyətin dinc yolla nizamlanması prosesinə müsbət təsir göstərəcək. Joe Biden'in ABŞ qoşunlarının Əfqanistandan çıxarılması ilə bağlı əvvəlki administrasiyasının qərarına düzəlişlər edə biləcəyini istisna etmək olmaz, amma söhbət ciddi dəyişikliklərdən gedə bilməz deyə Kabulov bildirib. Onun sözlərinə görə çox güman ki, Amerika qoşunları Əfqanistandan çıxarıla bilər, lakin bundan əlavə hər hansı bir dəyişiklik gözlənilmir. Digər variantlar da mümkündür. Məsələn, ABŞ-ın silahlı qüvvələri özəl hərbi qurumlarla əvəzlənməsi mümkündür ki, bu da fikrimizcə səhv olardı deyə Rusiyalı diplomat vurğulayıb.